görünür. Bir də bağlanma hissəsi var, hansı ki, bax bundan söhbət gedir. Bu bağlanma hissəsi. Bu boyunbağının sağ hissəsində olur. Siz bağlamaq istəyəndə, özünüzü deyək ki, bağlamaq istəyəndə, siz sağ hissədə olmalıdır ki, bu boyunbağını siz rahat şəkildə özünüz bağlaya biləsiniz. Ona da fikir vermək lazımdır. Çoxları bir gah sola qoyur, gah sola qoyur. Yəni o xırdalığa da fikir vermək lazımdır. İndi biz bildik ki, boyunbağı bu formada olmalıdır. İndi ona uyğun klonunu keçirək və sonra bağlanma hissəsini sağ tərəfdən bağlayacaq. Bunda fikir verin, səhvlik olmasın. Saldıq və bağlanma hissəsini də bağladığım kimi sağ tərəfdən qoyuruq. Qoyanda belə formada yox, belə formada qoyun. Aydın oldu da, yəni sağ tərəfdə, bu sağ tərəfdə də bu formada. Bağlayırıq bunu. Az-az gəlməyim ki, bir şey verəcək, boşluq olmasın yenə. Burada isə yenə də biraz uzatmadan istifadə edəcəyik. Cavan qızlar bu boyunbağlarda xoşu gəlir bu saçağın biraz uzun olmağı. Çünki boyuna qoyanda, boyun hissəsində görsənəndə, saçı yığanda o saçaq qəşəng görsənir uzunluğu. İndi bu hissəsində zəncirin qoyaq. Zəncirdən həlqəsini qoyaq. Bu həlqələr hələ qaçır. Bu hissəsində də kəsək. Baxın, belə metrinə satılan hissəli zəncirlər var, hansı ki, boyunbağda, qolbağda görmüsünüz. O artırma hissəsinə qoyurlar bu cür formada. Yenə bu zəncirdən, necə deyim, bax, bu istifadə elədiyimiz zəncirdən biraz böyük ölçüdədir. Satışda da həmişə var. Bunun qaralmayan formasından alın. Çünki bunun metrəni alanda bir hissəsini kəsməklə çox adama sərf eləyən formada olur. Yəni bu qədər kəsməklə işlədirik. Yəni bir metrəni uzun müddət istifadə eləmək olur. Qolbağda, boyunbağda fərq yoxdur. Hansı işlərdə istəyirsinizsə işlədə bilərsiniz. Amma əsasən qolbağda, boyunbağda artırma hissəsini düzəltmək üçündür. İndi ondan qoyuruq. Burada qoyuruq. Əlavə edirik. Bizə lazımdır ki, bu boyunbağı bu formadadır. Amma bundan sonra əlavə lazımdır ki, bu əlavəni də salaq. Əlavəni salmaq üçün deməli bir uc hissəsinə nisbətən kiçik belə mirvardan düzəldib, ucluq düzəldirik. O da qəşəng görsənir. Hansı daşlardan istifadə eləmirsinizsə, onun uc hissəsinə həmin daşı qoyursunuz. Bu cür pinlərdən istifadə edirik. Bunlar 2 cm-lik olan pinlərdir. Paslanmaz poladdır. Mirvarını salırıq. 45 dərəcə belə əyirik. Bir miqdar buradan kəsirik. Çünki burada daşın öz ölçüsü çox kiçikdir. Çox da uzun pində saxlamaq lazım deyil. Harasa bir 8 mm, 8 mm, 7 mm budur kəsəndən sonra
və hərgəni əmələ gətiririk. Həngələ əmələ götürməmişsən, qabaq budunu salırıq. Çünki onu sonra düzəltmək olmayacaq. Və bu formanı kəsmək olmur, aralamaq olmur. Bir dəfə kəsildisə oradan əyilib gedir. Ona görə biz birinci işimizi buradan eləmək lazımdır. Buraya gətiririk, bu hissəyə saxlayırıq. Və bu cür həlgəni düzəldirik. Hazırda baxırıq uzunluğuna. Boyun bağda biraz uzun saxlamaq olar, amma qol bağda çox da uzun saxlamaq qəşəng görsənmir. Çünki boyun bağda boyundan sallandığına görə boyunun arxa hissəsində saçı yağanda qəşəng görsənir. Hardasa biz bu uzunluğunda saxlasaq bəsdir. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9. 9 ölçüsü bəsdir. Baxın, biz bunu kəsiriksə, buradan kəsiriksə, artıq bu kəsdiyimizi istifadə edə bilmirik. Çünki onu kəlbətinlə birləşdirmək olmur. Çox zərif, həssas bir materialdır. Ona görə o hissəni istifadə eləmək olmur. Və keçiririk əsas bunun bu hissəsinə və bu formada, asılı formada dayanacaq. Açırıq və sadəcə salırıq. Bu formada bağlama formamız da sağ hissədədir. Alanda diqqətli olun, bu hissələrin açılıb bağlamasının rahat olmasına baxın. Yəni bəzən adam alır, evə gələndən sonra görürsən ki, bu hissələr yaxşı açılıb bağlanmır. Bu formada indi mən onu düzəliş eləyim. Kulona uyğun qoyuruq. Kulon bu tərəfədir. Axırda zəncir olduğuna görə biraz dolaşa bilər. Bu hissədən qoyuruq. Kulonu yerini tuturuq. Bunu açın, daha aydın görsənsin. Formada birinci hansı zənciri qoymamızı yadımıza saxlayaq. Birinci uzun zəncir qoymuşduq. Sonra kiçik və bu cür forma. İndi boğazda da olan formasını sizə çəkib göstərəcəm. Bu formada nəsə anlaşıldı olmasına baxmayaraq boyunda olan forması tamam başqa formada olur. Bunu artıq işlədik, bitdi və bu sonluqlara da biz xırda mirvari qoymaqla daha da gözəl bir detal əlavə eləmiş olarıq. Onu da qoyaq. Yəni eyni bu formadan
Yine burada düzəltdiyimiz formadan 2 ədəd düzəldib orada zəncirin ucuna salmaq üçün. Bəzən bir işi konkret formada fikirləşsəm, bu formada qəşəngdir, amma işin gedişatında daha gözəl formalar öz əksini tapır. Fikirləşdiyindən daha gözəl bir forma ortaya ərsəyə gəlir. Çox da iri olmasın. Xırda mirvarlardan istifadə edək. Yeni kəsiklər. Kəsim. Biz hansı zəncirin ucuna salacaqsa, birinci onu götürək. Salırıq. Və hərgəni əmələ gətiririk. Cür dolayaraq hərgəni əmələ gətiririk. Və baxırıq ki, hərgə düz istiqamətdə dursun, əyri ucu formada durmasın. Burada 2-3 hərgəni əmələ gətirməyimiz daha yaxşıdır ki, işimizə ehtiyat almış olaraq oradan çıxma ehtimalı olmaz. Çünki bunlar bizə çox xırda bir zəncirlərdir. Bu isə yaxşı fikir vermək lazımdır. İkinci divarımızı düzəldək. Bir uzun soy, bir yumru formada eləmək olar. Kəsirik, burada kəs yatırıq. Və digər zəncirin uç hissəsini salırıq. Və yenidən hərgənə əmələ gətiririk. Birinci hərgəni balıqlı formada hərgəni əmələ gətirəndən sonra bu zənciri gətiririk, burada saxlayırıq. Çünki zəncir burada qalsa dolaşa bilər. Burada saxlayırıq. Burada saxlayanda bu formada aparırıq. Pini biraz soda kəsə bilərik. Lazımdır burada 5-6 dənə hərgə əmələ gətiririk. O da qəşəng görsənir. 2 ədəd, burada 2 ədəd. Bir hissəsində 2 ədəd, bir hissəsində 1 ədəd görsənir hərgəmiz. Bu qədər olmadan kifayət. Çox hərgəni də fırada 3-4 dənə, 5-6 dənə hərgə əmələ gətirməyimiz də qəşəng deyil. Baxırıq simmetriyasına. Düzgündürsə. İndi boyun modelində görünüşünə baxacaq, birini hansı formada görsənir. Videomuzun yekun formasıdır. Boyun bağımızın yekun formasıdır. Bu formada boyun bağı alınır. Çox gözəl formadır. Ölçü tablosunda bu özəlliyi çatdırmaq çətin olduğuna görə mən bu video formasını da sizə göstərirəm. Yəni görünüşü formadadır.